Rusya Prezidenti Vladimir Putin Avropa İttifaqı və bir sıra dost olmayan ölkələrin rəsmiləri üçün viza rejiminin sadələşdirilməsini dayandıran qanunu imzalayıb. Yeni Avaz Komitası istinadla xəbər verir ki, qanun Rusiya və arasında Rusiya Federasiyası və Avropa İttifaqı vətəndaşlarına vizaların verilməsinin sadələşdirilməsindən dair sazişin müddəalarının dayandırılmasını nəzərdə tutur. Dəyişikliklər Rusiya hökuməti ilə Danimarka, Norveç, Liechtenstein, İslandiya hökumətləri arasında viza rejiminin sadələşdirilməsinə dair sazişlərə, eləcə də İsveçrə Federal Şurası ilə sazişlərə təsir edəcək. İmzalanan sənəd rəsmi nümayəndə heyətləri və jurnalistlər üçün bir il müddətinə sənədlərin təqdim edilməsi və çoxdəfəli giriş vizalarının verilməsinin sadələşdirilmiş prosedurunu milli və regional hökumətlərin, parlamentlərin və məhkəmələrin üzvləri üçün 5 illik çoxdəfəli vizaların verilməsini ləğv edir. Bundan əlavə, rəsmi nümayəndə heyətləri, hökumət və parlament üzvləri üçün viza rüsumlarından azad olunma və diplomatik pasport sahiblərinin ölkəyə vizasız girişi ləğv edilir. Eyni zamanda vurğulanır ki, söhbət bu müddəaların tam ləğvindən yox, dayandırılmasından gedir.